Xeyirli olsun dəyərli izləyicilərimiz. Biz hal-hazırda Fəxri Xiyabanda şəhidlərimizi ziyarətə gəlmişik. Allah şəhidlərimizin məkanın cənnət məqamlarını uca etsin inşallah. Bildiyiniz kimi Cəbrayil sevdalısı Emin İsmailovun sabah şəhadətə qovuşduğu gündə Allah məkanın cənnət məqamını uca etsin. Allah şəhidlərimizə, yaxınlarına, doğmalarına, hər birinə səbir versin inşallah. Allah şəhid balalarımızın məqamını uca etsin. Dəyərli analarımıza səbir diləyirəm. Axşamınız xeyirli olsun, dəyərli Uğur Yolu TV saytının izləyiciləri. Biz hal-hazırda 2-ci Fəxri Xiyabanda şəhidlərimizin ziyarətinə gəlmişik. Bizim gəncəcik evin yeganə oğlu olan Cəbrayil sevdalısı Emin İsmailovun sabah şəhadətə qovuşduğu gündü. Allah şəhidimizin məkanın cənnət məqamını uca etsin inşallah. Yanında gördüyümüz bu iqid oğullarımız Qarabağ qazilərimizi Qazax rayonundan gəliblər. Allah onlara da şəfalar versin. Bu oğullar şəhidlərimizin canlı şahidləridirlər. Mahmud qardaşımızın qardaşı da şəhid olur. Mahmud qardaşımıza səbir diləyirik. Malikə şəfalar diləyirəm. Allah sizin hər birinizə səbir versin. Torpaq varsa, vətən varsa o yolda oğullarımız canlarını fəda edirlər. Allah hər birinizə sağlıqlı ömür versin. Şəhidlərimizin məkanı cənnət olsun. Məlahət anıya buradan səbir, dözüm diləyirəm. Allah Emin balamızın məkanını cənnət eləsin.